siz xəbərlərə 100% təbii doğma çay, Azər çayını baş sponsorluğu ilə baxırsınız. Hörmətli izləyicilər, ölkəmizin yerləşdiyi regionda geosiyasi proseslər əhəmiyyətli dərəcədə sürətlənib. Regional və qlobal güc mərkəzlərinin diplomatik hərəkətləri artıb. Bədnam Sürəx protokollarından keçən 13 il ərzində ilk dəfə Türkiyə və Ermənistan rəhbərləri Rəcəb Tayyəb Ərdoğan və Nikol Paşinyan arasında telefon danışığının baş tutması bunun daha bir təzahürü sayılır. Sözsüz ki, Ermənistan 2009-cu ildəki kimi indi də həll-dicə söz sahibi deyil. Hərçənd işğalçı ordusu darmadağın edilməy Kapitulyant ölkə yenə Rusiyadan ən çox asılı olaraq qalır. Bununla belə bəzi xarici çevrələrə arxalanan İran bölgədə böyük sülh əngəl olmaq, bölgəni qarışdırmaq potensialını saxlayır qlobal güclərin əlində maş olmaq rolundan imtina etməyə tələsmir. Başqa yandan Ermənistanın bəlli səbəblərdən ən çox ağzına baxdığı Rusiyanın vəziyyəti də yumşaq desə yaxşı deyil. Bu və digər səbəblərdən bəlkə də son unikal şans yaranıb ki, Paşinyan hökuməti nəhayət daşları ətəyindən töküb Bakının təklif elədiyi beş məlum prinsip əsasında sülh müqaviləsinin imzalanması yönündə real addımlar atsın. Schwöyrch ki Avropa Birliyinə Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvokların sırağa günkü İrvan səfərinin qayəsində də ilk növbədə bu motiv dayanır. Məlumdur ki, Klar orada özünün dediyi kimi Baş nazir Nikol Paşinyanla çox mühüm görüşlər keçirib. Hər halda rəsmi Bakının mövqeyi aydındır. Həmişə beynəlxalq hüquqa əsaslanan Azərbaycan dövləti yenə eyni yanaşmaya sadiqdir. Paça Ermənistanla düşmənçilik səhifəsini qapatmağa və gələcəyə fokuslanmağa hazırdı. Bu barədə ölkə rəhbərliyi dəfələrlə mənalı bəyanatlar verib, İravana xoşməramlı mesajlar göndərib. Əfəs ki, adekvat reaksiyalar olmuyub. Tam əksinə Erməni rəsmilər sülh prosesini tormozlayan köhnə ritorikanı davam etdirirlər. Söhbət Gorbaqovulmuş gör status və Minsk qrupundan gedir. Ermənistanın hətta Qarabağa qanunsuz hərbi çıxıları göndərməyə hazırlaşması barədə xəbərlər yayılıb. Heydət Ulan polkovniki Üzeyir Cəfərlilə Ermənistandan Qarabağa gələn çağırışçılardan söz açaraq deyib. Onların gözü qarşısında Ermənistandan gələn çağırışçılar mülki avtomobillərlə gəlirlər, hətta görüntülər də var ki, çağırışçılar daha sonra ayaq başlarını dəyişib hərbi forma geyinirlər. O çıqıldı silah-sursat məsələsinə, orada Rusiya zülməramlarının özlərinin və separatçıların müharibədən əvvəl gətirilmiş və say hesab olmayan silahlardan istifadə olunur. Bu Brazillərə təsir mexanizminin necə olmalı deyəndə, bu mənzərə Rusiya sülmə məramları vasitəsilə olmalıdı. Amma onlar çox təəssüf ki, öz vəzifə borclarını yerin yetirmirlər və biz buna bir növ seyirci mövqey tuturuq. Buna qarşı ciddi təbqi göstərilməlidir. Həssinə qalsa 1-2 ciddi təbqi göstərsəydik, Rusiya sülh məramları və onun komandanlığı başa düşərdi ki, biz bura Azərbaycan tərəfindən dəvət olunmuşuq və Azərbaycanın narazılıq o deməkdigə siz vaxtından əvvəl oradan çıxıb gedəcəksiz. Onsuz da mən belə düşünürəm və onlar 5 il ərzində Qarağaqda qalmayacaq. Ümumiyyətlə düşünürəm ki, biz müvəssətlənə 5 il dadmamalıyıq. Çünki bu bizim ziyanımızı işləyir. Ona görə ziyanımızı işləyir. Ermənistanı bu gün görünən və görünməyən qüvvələri silahlandırır. Maksimum çalışmaq lazımdır ki, bu proses sürətlənsin və 2020-ci il 10 Noyabr razılaşmasının bəndləri yenə yetirilsin. Dəyərli izləyicilər, Ermənistandakı revanşist qüvvələr sonuncu silahlarından istifadə etmək fikrinə gəlib. Onlar Ermənistan xalqına Qarabağı yenidən işğal eliyərək İrvanın nəzarətinə keçirəcəklərinə söz veriblər. Axaraz xəbər verir ki, bu fikirlərlə məşhur erməni siyasətçi Tevos Arşakyan çıxış edib. Bu həqiqətən də Köçəryanın sonuncu silahıdır. Revanşistər elə düşünür ki, söz verməklə onların ardınca gedəcək insanların say artacaq. Onlar hətta bunu da bəyan edilib ki, guya Qarabağda gizlənən ermənin qanunsuz hərbi birləşmələrin üzvləri artıq hücum planının üzərində işləyir. Üzr istirirəm amma biz axmaq yerə qoymağa davam edirik, yoxsa keçərən elə düşünür ki, erməni xalqı onların yalanlarını unudub. Bəli, bəzi xüsusi hazırlıq keçmiş muzdular pul naminə Qarağaqda hücum hazırlaya bilər, amma sonradan bunun Ermənistan və tam olaraq bütün ermənlər üçün nə ilə nəticələnəcəyini düşünmək vacibdir. Birinci, yeni müharibə üçün bizim sadəcə gücümüz yoxdur. Bu bir faktdır. İkincisi, bizə buna Rusiya imkan verməyəcək. Qarabağdaşı de-fakto yaranmış vəziyyət Moskvanı tam qanə edir. Hətta Kremlinin sevimlisi olan Köseriyana görə də Moskva Bakı və Ankara ilə əks düşəncəli olmayacaq. Bizə heç enerji asılılığından xilas olmağı prioritet sayan Qərb də kömək etməyəcək. Hazırda Qərb üçün də qazılan zəngin Bakı qaranlıq tunelinin sonundakı işıq rolunu oynayır. Deyermən ekspert bildirib. Politoloq Fərhəd Məmmədov deyir ki, ilk növbədə Bakı və İran arasında yeni bir proses başlayıb və İran sözgedən mərhələlərinin sür yolu ilə davamında maraqlıdır. İkincisi isə beynəlxalq aləmdə baş verən hadisələr İranı da özünün ənənəvi siyasətində dəyişikliklər eləməyə yönəldir. Şimal-Qərb və Şimal-Cənub xəttindən nəqliyyat və loqistika Hər an təhlükəsizlik baxımından vacib məsələlərin müzakirəsinə ehtiyac var. Praktika göstərir ki, Ukrayna kimi böyük ərazi və əhaliyə sahib olan ölkələrdə də müharibənin baş verməsi mümkündür. İranın da ərazisi çox böyükdür və əhalisi 83 milyon nəfərdən artıqdır. Ona görə də rəsmi Tehran hazırki məqamda birinci növbədə öz qonşularının geosiyasi istiqamət və məqsədlərini yenidən müəyyənləşdirmək və öz qırmızı xəttini göstərmək üçün aktiv xarici siyasət aparır. İranda söz düşmüş. Yəni gələn həftə Tehran'da İran, Türkiyə və Rusiya rəhbərlərinin kritik görüşü gözlənilir. Bütün bunlar bölgə ilə bağlı sərhəd rəqəblərinin son dəfə tutuşdurulacağı ehtimalını gücləndirir. Bir şey dəqiq deyək, Ukrayna müharibəsi ilə beynəlxalq münasibətlər sisteminin, qlobal iqtisadiyyatın ciddi zərbə alması, heç olmasa Cənubi Qafqazda müharibə riskini gündəmdən tamamilə çıxarmaq, Cənubi Qafqazı sülh regionuna çevirmək zərurətini ortaya çıxarıb. Bu xüsusilə də güclü blokada və sanksiyalardan üzləşən Rusiyadan ötrü mühüm önəm kəsb edir. Ən əvvəldə lojistika anlamında Ardax-Şimal-Cənub şəhər bir istiqamətlərində iqtisadi ticarət əlaqələrinin dərinləşməsi, o sıradə Zəngəzur dəhlizinin işə düşməsi imperativə çevrilmiş eytdə. Bu isə rəsmi Moskva nu vadar edir ki, satellit Ermənistana təziqlər artırsın ki, İrəvan 10 Noyabr üs tərəfli kapitulyasiya sənədinin müddəalarına nəhayət əməl eləsin, əks halda regionda Moskvanın da arzulamadığı yeni müharibə qaçılmaza çevriləcək. Üstəgəl Rusiyanın sanksiyalardan doğan bloqadası daha da ağırlaşacaq. Qısası Moskva öz vasalının ipini tezliyi ilə çəkməsə, altını çəkəcək. Bu mənada Tehran görüşü mｘsusi önəm daşıyır. Dəyərliz nəçilərimiz, Türkiyə-Ermənistan yaxınlaşması həqiqətən çox müsbət addımlardır. Proseslər bu məntiqinə əgər davam edilərsə, yaxın gələcəkdə sərhədlərin açılmasını müşahidə etmək olar. Burada maraqlı tərəflər də prosesin irəliləməsini istəyirlər. Azərbaycan da burada çox maraqlı tərəflərdən biridir. Çünki danışıqlar əsnasında Türkiyə və Ermənistan 3-cü tərəflər üçün yükləşmələrin təmin edilməsi ilə bağlı fikirlər bildirib. Bu ondan xəbər verir ki, burada 3-cü tərəf Türkiyə və Ermənistan deyil. 3-cü tərəf Azərbaycan və digər ölkələr də ola bilər. Bu da bizim üçün faydalı olan bir haldır. Hadisələr göstərir ki, Rusiyada bu prosesdən maraqlıdır. Ərdoğanla Putin arasında olan danışıqlar da çox vacib xarakterə malikdir. Ermənistanın sərhədlərini Rusiya sərhəd xidməti qoruyur. Ona görə Nikol Paşinyan, də Nikol Başinyan Vladimir Putindən dəstəy almasa, çətin ki bu məsələlər reallaşa bilər. Digər tərəfdən Türkiyə-Rusiya prezidentləri arasında da danışıqlar baş verib. Çox güman ki, onlar da Türkiyə-Ermənistan sərhədlərinin açılması ilə bağlı razılığa gəlib, çünki burada üçüncü ölkələrin yüklərindən söhbət gedir. Ona görə də burada Rusiyanın da mövcudluğundan danışmalıyıq. Türkiyə də maraqlıdır. Rusiyaya məxsus yüklər Azərbaycan və Ermənistandan onun ərazilərinə daxil olsun. Eyni zamanda Türkiyədən keçən yüklər Rusiyaya məhz bu yollarla daşınsın. Ona görə də bütün hallarda bu məsələdə müsbət faydaların olması realdır. Eyni zamanda bu iqtisadi mənzərə siyasi proseslərə də təkan verəcək, münasibətlərin formalaşmasına da təsir göstərəcək. Tehran'da keçiriləcəyi gözlənilən Ərdoğan-Putin rəisi görüşündə iki tərəfli və üç tərəfli danışıqlarda müsbət nəticələr gözlənilir. Çünki hər iki tərəflər Ermənistan vasitəsilə Kommunikasiyaların açılmasına razılaşıb, məhz bu məntiqilə Zəngəzur dəhlizi ilə bağlı müsbət irəliləyişlər ola biləcək. Açılan kommunikasiyalar Zəngəzur dəhlizinə gedib çıxır. Ona görə də burada İran da maraqlı tərəf kimi görünür. Türkiyənin Ermənistan adasında kommunikasiyalar digər ölkələr üçün də maraqlıdır. Əslində açılacaq bu kommunikasiyalar Rusiya və İranı da bir-birinə birləşdirir. Sənyazur dəhlizi bu prosesdə açar roldadır. Bu strateji bir əhəmiyyət kəsb edir. Çünki burada dəmir və avtomobil yollarından söhbət gedir. Ona görə də tərəflər Tehran'da prinsipiyal razılıq əldə edə bilər. Bununla da proses ölü nöqtədən tərpənər. Xəbərləri 100% təbii doğma çay, Azər çay təqdim etdi.